Bəli. Salam, Əleyküm Səfiyyə xanım. Salam. Jurnalistdir Teymur Kərimov, Kanal 8-dən. Buyurun. Deməli, mənim anam xəstədir. Mən böyrək xəstəsi dializ. Qeydiyyata saldırmışam ayın 10-undan. Hələ cavab çıxmayıb. Mənlə gedən adamların hamısı bir sabunçuda görürəm, böyrək şeyində. Deyir, apar 50 manat vermişik. Bizi şey vaxtımızı tez salıblar. Yalan sözü, yox, 50 manat. Yaxşı, onda onu niyə tez salıblar, mənə salmayıblar. Olur, bir neçə sizin ərazidə hələ ki, yer baxımındandır. Oradan maraqlanın da, mən onu bilə bilmərəm, baxar. Sonra, valla, mən bilməm, çıxışıma baxdınız, baxmaz, o günə səhiyyəni əməli başlı tənqid eləmişəm. Bu aparıram analizlərə, hamısı pul. Da yığılmışam boğaza da. 2500 manat gedir. Bax, vicdanımı saxlaya bir dənə diaqnoz qoya bilməyiblər bu ölkədə. O yollur bunun üstə bunu. Siz deyirsiniz, dializ xəstəsidir. Bundan artıq nə diaqnoz? Yox, həm dializdir, həm də şübhələnənlər ki, sümü iliyində rak var. O onun üstə atır, bu bunun üstə. Qandan analiz verdik 80 manat. Ondan sonra aparmışıq onkologiya, onkologiyada 130 manat. Daha önce de buradayım da, bu boğaza gelmişim. Tertarda aparmışıq, dərdiyə aparmışıq, sonra Gəncə, Gəncədən gətmişik Bakıya, Bakıdan nəmi ora apar, bura apar. Yəni, bir dənə diaqnoz qovu ortaya çıxardan yoxdur ki, baba, bu ölməlidir, ya qalmalıdır, ya ölməyəcəksə, qalacaqsa bunun müalicəsi budur, ya diaqnoz budur. Yəni, vəziyyət bu yerdədir. Verməyəndə pul. Pul verməyəndə baxırsan canalizə? Niyə baxmaq ki? Baxmır axı, baxmır, nətər verməyim? Pulu verir, sonra gəlir şikayətlərsiniz. Pulu vermirəm, yaxşı, sağ vaxt analizlər var. Zəng edin, tapşırın, qanun üstünə verməyim. Eləyə bilərsiniz, görüm, eləyə bilirsiniz. Tapşırın, yaxşı, onkologiya mənim anama baxsınlar, baxacaqlar. Yox, deyirsiniz, verəndən sonra da, yaxşı, nə sonra vermirəm də, vermirəm. Tapşırın, görüm, eləyirlər. Yaxınlaşın orada başa kimə, deyin ki, məndən pul istəyirlər, mən pul verməməliyəm. Niyə pul verməliyəm? Sizin hüququvuzdur, belə mənə deməklə deyil ki, o. Hüququmuz deyil, demişəm də, baş həkimi yanına girmişəm də, hoqqa çıxırardım, nə dəqli var? Deyin də. Ay, yox, siz bilirsiniz mən orada nələr eləmişəm. Deyir ki, qardaş, bilirsən nə var, analizləri deyir, onlar götürür, deyir, mənlik deyir, ged ondan nə danışsan, danış. Gedirəm, hə, deyir, 20 manat tutub qeyirəyərik, jurnalistən yaxşı. 85 manatı 65 eləyərik. Valla, yenə bilmirəm hara getmişsiniz. Deyirəm də hara getmişəm. Onkologiya dövlətin deyil, xanım. Onkologiyaya mən deyirlər elə bir şey, orada yaxınlaşın Azad Kərimliyə. Azad Kərimliyə deyim, məni kim göndərir? Məni tanımır, onlar Cəmil Əliyevdir. Yəni, mən bilməm daha ki, nə deyim. Yox, başa düşdüm, mən nə deyim ona, yəni, nə deyim ki, bax, getdim tutaq ki, salam mələk ki, xoş gəlmişsiniz. Mən istəxanasızı, mən burada malcə almaq istəyir anam. Mən analizin cavablarını verin və mən pulum yoxdur, heç nə deyək, heç nə. Analizin cavabını almışsın. Analizin cavabını alım, nətər çıxım ki, deyir, pulun ödə, sonra analiz götürüm. Gəlləm də, gəlləm. Girməmişsən gelin də Azad müəllimin yanına. Nətər? Girməmişsən gelin də Azad müəllimin yanına. Bən girmişəm də, bugün gedib girmişəm, deyirəm ki, bəs mən jurnalistəm, bəs qəmi çıxardıb verirəm, anamı gətmişəm, deyir, apar o, deyir, o həkimin yanına, aparam həkimin yanına, həkim də yazır ki, get analiz verir, ha, gedirəm analiz yanına, çıxanda 130 manat. Qardaş, mən jurnalistəm ağa, deyirəm, bəhət dəxli yoxdur, jurnalistən zatsan, deyir, burada Heydər Əliyevin, İlham Əliyevin kimsə buranı şey edir, bura heç kim bata bilmir. Get də kimə deyirsən, deyirəm. Sonra gəlmişəm qanun üstündən təzdən, oradan çıxarıb gətmişəm, düzdür, pul vermədim orada. Gəldim qanun üstündən təzdən gerədə, həmən sözlər deyirlər. İndi görün bu ölkədə, bu vəziyyətdə, indi mən bir jurnalist kimi haqqımı ala bilmirəmsə, indi gör sadə vətəndaşı nə günə qorlar, mən onu çatdırmaq istəyirəm sizə. Mənlə şikayət edin. Kimi eləyim? Hüquq mühafizə orqanı, deyin mənlə pul istəyirlər. Da hüquq mühafizə orqanına şikayət edirəm, sonra Səhiyyə Nazirliyinə nəyə lazımdır? Səhiyyə Nazirliyinə yazılı müraciət edən o da araşdırılsın. Neçə gün araşdıracaqlar? Elə məktub gələn kimi. Gəlirəm, indi bax burdan çıxıram, dializə qoşdurmuşam. Gəlirəm, müraciət edəyəm, hamısından da bir şikayət edəcəm. Görün, baxacaqlar mı? Aşağı qaynaq xəttə müraciət edin.
Yəni sizin heç bir gücünüz çatmır ki, zəng edəsiniz ki, ora bir jurnalist gələcək, bir bambılı gələcək, yaxşı. Deyin bir jurnalist gələcək, onun anasına kömək eləyin. Siz jurnalistdən və yaxud da bambılıdan getmişsiniz, eləyə bilsəydim, eləyərdim. Elə yerlərə gedirsiniz ki, ona görə mən deyə bilmirəm. Bizim get qan üstünə sinə şeydir, yəni gücümü çatmır, onkologiya gücümü çatmır. Mənim, siz indi mənim, mən deyirəm ki, çatsaydı hər halda ölkədə elə bir adam yoxdur ki, mənə müraciət eləsin, mən onu köməkləyim. Gücüm çatan yerdən çalışıram köməkləyim. Elə yerlərdə ki, eləyə bilmirəm. Allah anabıza şəfa versin, sizə də kömək olsun. Daha önce nə deyim mən? Yaxşı, heç olmadan gücün çatır, tavşır heç olmadan böyrəyə gəlsin, sabunçuya salsınlar ki, aparım 160 manat hər dəfə verməyim 2 gündən bir. Bura gələndə komissiyaya Fariz doktora və yaxud da Mirhəşim doktora deyin, mənim adımı verin, kömək eləyəcəklər. Sabah gələcəm mən komissiyaya, saat 2-də komissiyaya. Siz hansı saytdansınız? Kanal TV8, internet televiziyası. TV8-in işləyirəm orada, həm də Kanal 1 internet televiziyasının təsisçiyəm. Yaxşı, orada deyərsiniz də. Deyərəm ki, bəs filan adam deyib də. Yaxşı, onu sabah oyçumuz ona bir kömək edin, onu oyçumuza sapara salsın sabunçuya. Tez bazar ki, 60 manat hələ 2 gün əmir mən verməyim. Yaxşı, sağ olun. Oldu, sağ olun, sağ olun.